doğrudan istəmirsən məni? Səndən bezmişəm. Çıx get burdan. İstəmirəm səni. Azadamın hambalçılığını elirdim axı burada mən. Bilirəm sənə var. Alim heç yazıları getməyəcək. Bu evə gəlcək. Və salam. Demirəm o kız bu evə gəlsin. Heç kim xəbəri yoxdur, ya sən zəng eləmişəm. Mən görməyə gələrsən. O uşağa sən lazım deyilsən, anası lazımdır.